Salam hörmətli izləyicilər. Bu gün Qırdalan şəhərində 8 nömrəli məktəbə yaxın belə bir 2 mərtəbəli evimiz satışa çıxıb. Bura evimizin həyətidir. Qudmanın oturub durmağı belə bir həyəti var. Biz daxil oluruq evimizin içinə. Deməli, girişdə sol tərəfdə qonaq otağıdır. Geniş və işıqlı, belə bir gözəl qonaq otağı var. Çox rahat qədər geniş və işıqlıdır. Bu isə birinci mərtəbədə olan salonumuzdur. Aksessuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Bu mətbəxdir. Geniş və işıqlı mətbəximiz var. Ev qoşa daşla inşa olunub. Torpağın və evin hər ikisinin kupçası var, xüsusi mülkiyyətdir. Biz qalxırıq evin ikinci mərtəbəsinə. Ev ümumilikdə 4 otaqdan ibarətdir. Bir qonaq otağı, mətbəx, hamam, tualet birinci mərtəbədə, 3 yataq otağı, bir hamam, tualet isə ikinci mərtəbədədir. Bu ikinci mərtəbədə yerləşən salon zerimizdir. Baxa bilərsiniz. Bu bir yataq otağımızdır. Kombinin bütün sistemi xəttləri seçilib. Qaz və su işığı daimidir. Bu isə ikinci yataq otağımızdır. Çox geniş bir yataq otağı var. Bu yataq otağından balkona çıxış da var. Burada belə bir yay balkonu nəzərdə tutulub. Bu isə üçüncü yataq otağımızdır. Görürsüz, geniş və işıqlıdır. Ev çox əla bir yerdə yerləşir. 199 nömrəli marşrutda da yaxındır. Kubsalı evdir. 2 mərtəbəli, 4 otaq. 57.000 manata satışa çıxıb. Real müştəri evə baxdıqdan sonra qiymətdə endirim olunacaqdır. Real müştərilərə. Hörmətli izləyicilər, kanala abunə olun, bizi izləməyə də davam edin. Hələlik bu qədər, sağ olun, təşəkkürlər.